Salam, hörmətli sağlıq olsun verilişinin tamaşaçıları. Sizi xoş gördük. Bu gün də həmişə olduğu kimi eyni vaxtda bizim verilişimizdə çox aktual bir mövzu haqqında danışmaq istəyirik. Bu diz oynaqları, diz oynağının ağrıları, ümumiyyətlə bu prosesdə olan yeni müalicə üsulları, müayinə üsulları haqqındadır. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Verilişimizin qonağı isə Ankara Klinikasının baş həkimi, ağrı mütəxəssisi, invaziv ağrı mütəxəssisi Zülfüqar doktor Yusifovdur. Hoş gəlmisiniz doktor. Təşəkkürlər. Bu həqiqətən də çox aktual mövzudur. Deməli, bayaq verilişdən də əvvəl də danışırıq. Biz bu diz oynağının deməli ağrıları bilirsiniz ki, birdən-birə kəskin olaraq sentyabr ayının sonunda istidən birbaşa soyuğa düşdük və bəxtə olduğu kimi eşidirsiniz, şikayətlər artıq başlayıbdır. Diz ağrıları, dirsək ağrıları, oynaq ağrıları və s. Yəqin ki, bunun aktual hamısının bir cavabları var. Ümumiyyətlə, bu diz ağrısı nədir? İstəyirsiniz bir anatomik giriş verin və yaxud özünüz bir fizioloji bir giriş verin. Buyurun, eşidirsiniz. Doğrudan da problem tibbin olduqca aktual problemlərindəndir. Təsəvvür edin ki, diz ağrıları Ümumdünyə Sahiyyə Təşkilatının araşdırmasına görə qadınlar arasında 50-yə səbəb olma səbəbləri sırasında 4-cü, kişilər arasında 8-ci yerdir. Və ekonomik xərclər baxımından iqtisadiyyata böyük bir ziyan vuran bir prosesdir. Çünki davamlı hərəkət məhdudluğu var, ağrı var, bəli, iş qabiliyyəti düşür aşağı. Və bu baxımdan diz ağrıları həm tibbi, həm sosial bir problem olaraq gündəlikdədir. Və diz ağrılarına səbəb olan ümumiyyətlə xəstəliklər çox saylıdır. Bunlar daha çox iki qrupa bölünürlər, iltihabi və degenerativ xəstəliklər. İltihabi xəstəliklər daha çox kökündə belə deyək ki, revmatik yönümlü problemlər durur. Bunlara bir sıra adlar vardır, deyək, podaqradan tutmuş, reaktiv artritlər, revmatoid artritlər və s. psoriatik artropatiyalar, bunların sırasını genişləndirmək olar. Bunlar bir fərqli qrup xəstəliklərdir və laboratoriya araşdırmalar, instrumental araşdırmalar tələb edərək öz müalicəsini istəyir və ikinci qrup xəstəliklər də vardır. Bunlar degenerativ xəstəliklərdir. Degenerativ xəstəliklər əsasən diz ağrılarının daha şiddətli və tabi olmayan diz ağrılarının səbəbi məhz bu qrup xəstəliklərdir. Bu xəstəliklər sırasında əsasən deməli artroz xəstəliyinin, diz oynağının artroz xəstəliyinin adını mən çəkmək istəyirəm. Bu ümumiyyətlə xəstəlik deformasiyacı osteoartroz olaraq, yayılmış osteoartroz olaraq gedir. Ancaq diz oynağında bu gedəndə qonartroz adlanır adətən və çox şiddətli, xroniki, progressivləşən gedişi ilə və degenerativ, destruktiv dəyişikliklərlə müşahidə olunur. Yəni, adından göründüyü kimi xəstəlik zaman-zaman arta-arta gedir, şiddəti artır və oynaqda getdikcə daha çox dağılma prosesi ilə müşahidə olunur. Geri dönməz prosesləri başlayır. Bəli, bəli. Və xüsusən qeyd etmək istəyərdim ki, qadınlarda daha çox rast gəlinir xəstəlik. Bu da həmişə maraq doğulan suallardan deyə mən bu məlumatı vermək istəyirəm. Bu isə xanımların orqanizmdə müəyyən yaşdan sonra baş verən endokrin dəyişikliklərlə bağlıdır və bu hormonal bəli disbalans nəticəsində oynaq qığırdağının da keyfiyyətində müəyyən dəyişikliklər baş verir. Bu dəyişikliklər təbii ki, həm qadınlarda, həm kişilərdə getdikdə bənzər gedir. Sadəcə şiddət, sürət daha çoxdur qadınlarda. Və burada məsələnin patoloji mexanizmi ümumiyyətlə nədən ibarətdir? Məhz oynaq qığırdağını təşkil edən xondrositlər vardır, bu hüceyrələr vardır, hüceyrəsi maddələr vardır, proteoqlikanlar, kollagen və s.
Bu strukturda bir qədər susuzlaşma gedir, kobud desək, sadə dilə izah eləmək istəyirəm və bu susuzlaşma bir qədər qığırdağın karkasında, matriksində amortizasiya imkanlarının məhdudlaşmasına gətirib çıxardır və nəticədə oynaq öz üzərinə düşən yükü yetərli şəkildə bəli qaldıra bilmir və nəticədə ora düşən yük daha çox olmuş sayılır, normadan çox olmuş sayılır. Burada iki səbəb var, oynaq üzərinə düşən yük doğrudan da çox ola bilir və yaxud oynağın müqaviməti kəskin azala bilir. Və daha çox hallarda biz rast gəlirik, ümumiyyətlə erkən başlayan artrozlarda səbəb olaraq oynaq müqavimətinin azalması və onun üzərinə düşən yükün artması və nəticədə disbalans yaranır və nəticədə qığırdaqlarda dağılma prosesi sürətlənir. Bu isə oynaq daxilində bir sıra iltihab faktorlarının ifraz olunmasına gətirib çıxardır ki, oynaqda artıq əlavə maye, lazımsız maye əmələ gəlir, oynaqda şişkinlik, yəqin çox rast gəlir tamaşaçılarımız bu problemlə, oynaqda şişkinlik baş verir və bu sinovit deyirik tibbi dildə buna, oynaq daxili mayenin də yığılması, həmin oradakı qığırdaq toxumasının artıq qidalanmasında, tənəffüsündə, həyat prosesindəki dəyişikləri daha da dərinləşdirir və dövrə qapanır, bundan sonra proses daha da şiddətlənərək davam edir. İndi bir məsələ var burada. Mən həqiqətən də bayaq vurguladınız bu qadınlarda daha çox olması barəsində. Burada menopazanın rolunu dediniz. Orada yəqin ki, geri dönməz proseslər baş verir. İlkin olaraq oralar hansısa bir yardım etmək mümkün olurmu? Yəni ki, ağrılarının az olması barəsində, ümumiyyətlə, həyat fəaliyyətlərini bərpa eləmək barəsində. Həddən artıq mən də çox rast gəlirəm. Əlaqsız dağlıq rayonlarda daha çox olur. Bunun bir təbiətə, ekolojiya, ümumiyyətlə, iqlimə bir təsiri var mı? Dediyiniz suala əvvəldən başlayaraq cavab vermək istəyərdim ki, ümumən erkən fazalarda təbii ki, bütün xəstəliklərdə qoruma imkanlarımız çox olur, müalicə daha effektiv olur və orqanizmin o cümlədən də qığırdaq toxumasının da bir özünü bərpa cəhdləri, mexanizmləri hər zaman vardır. Əlbəttə ki, erkən vaxtlarda biz bu proseslə rastlaşsaq və yaxud pasiyentlər ilkin ağrılar, ilkin hərəkət məhdudluğu və s. vaxtı müraciət eləsələr, ortaya çıxan şəkil başqa olur. Çünki burada aparılan müalicə metodları artıq o kiçik dəyişikliklərin bərpasının və yaxud onların sürətinin azalmasına çox kömək edir. Amma proses gecikdikcə məsələ dəyişir. Məsələn, xüsusən mən burada yeri gəlmişkən vurgulamaq istəyərdim ki, bu günləri, məsələn, oynaq qığırdağının bir qədər regenerasiya edici təsir göstərən müalicə metodları var. Bunlardan biri PRP deyilən metoddur. Doymuş plazmanın oynaq daxili vurulması. Bildiyiniz kimi, regenerasiya bərpa proseslərinin çoxu, məsələn, yaralar olduqda trombositlər yığışır ora, orada artıq fibrin, trombin filan bu proses gedir və rol oynayır. Burada məqsəd isə həmin trombositlərlə daha zəngin plazmanın oynaq daxilinə yerdirilməsidir. İnsanın öz qanından alınır. Bu, bir tərəfdən çox effektiv bir metodikadır, həm də təhlükəsizdir ona görə ki, məhz kənar bir maddə yox, insanın öz qanından hazırlanmış bir preparat yerdilir və nəticədə orada regenerasiya prosesi gedir. İkinci isə son zamanlar biraz daha irəli gedən metodlardan biri də kök hüceyrə metodikasıdır ki, kök hüceyrələr də yenə insanın özündən alınır, sümükliyindən bunlar alınır, yerdilir və bunlar da, yəni burada trombositləri yerdiriksə, orada da trombositlərin əmələ gəldiyi, belə deyək də, nüansa diqqət yetirdik ki, o ilkin trombositlər haradan kəmələ gəlir, sümükliyində bunlar yaranırlar və onlar yerdilirlər. Bunlar da müəyyən bərpa prosesinə, qığırdağın bərpa prosesinə müəyyən dəstək verir və yaxud prosesi ləngidir. Yəni o ağrını da azalda bilər, sonradan hərəkət funksiyalarını da təbii ki, burada bərpa dedikdə ikinci olaraq ağrıların da azalmasından söhbət gedir. Xüsusən mən burada başqa bir müalicə metodu haqqında yenə deyəyəm, hialuron turşusunun son illərdə vurulması çox istifadə olunur. Biz də bundan gündəlik praktikada istifadə edirik. Məsələn, hialuron turşusunun vurulmasında əsasən iki məqsəd vardır. Biri oynaq üzərinə düşən dedik, yük axı problem verir, amortizasiya problemləri yaranır. Biri oynaqlar arasına girərək amortizasiya imkanlarını bəli biraz yaxşılaşdırmaq, bir də sürtünmə zamanı səthlər arasındakı o dağılma prosesini yavaşıtmaq. Bəzən pasiyentlərdə tez-tez əksində əslində suallar olur ki, bu ağrını kəsəcəyim. Bəli, əksər xəstələrdə ağrılar azalır və kəsilir. Amma bu preparatlar ağrı kəsmək məqsədi ilə və ağrı kəsici kimi vurulmurlar. Bu preparatlar
dolayı olarak oynağın funksional imkanlarını yaxşılaşdırır və nəticədə təbii ki, ağrı da azalmış olur. Nə qədər sürə gedə bilər hialuron turşusunun inyeksiyası və ya PRP-nin inyeksiyası effektiv baxımından bir müəyyən bir müddəti var mı? Ümumiyyətlə istehsalçının verdiyi vaxta nəzər salsaq, hialuron turşuları onların molekulyar çəkisinə, daltonuna görə bölünür. Daha çox 6 aylıq və 1 illik olan preparatlar var. 6 aylıq preparatlar qısaca o məlumatı verim ki, həftədə bir olmaqla 3-5 inyeksiya edilir. Adətən biz 3 istifadə edirik və 1 illik inyeksiyalar vardır ki, bunlar tək inyeksiyadır. Onların molekulyar çəkisi və sıxlığı çox böyükdür. Ancaq təcrübəmizdən bir şey deyə bilərik ki, çox individualdır bu, olduqca fərdidir. Təbii ki, orqanizmin özünün imkanlarından, diz oynağındakı prosesin hansı mərhələdə olmasından asılı olaraq, biz məsələn 5 il sonra da bizə yaxınlaşan pasientlər görürük ki, 5 il əvvəl olan inyeksiyadan sonra çox rahat mən yaşayıram. Məsələn, tutaq ki, 1 il deyilən preparata nəzərən 8 ay, 6 ay sonra da gələnlər olur. Orta rəqəm bəzən daha yüksək ola bilir, amma olduqca fərdidir və bura mən əlavə eləmək istəyərəm ki, pasientin özünün həyat dərzi, orqanizmdə baş verən digər dəyişikliklər, yanaşı xəstəliklər, çəki faktoru, bunlar hamısı çox vacibdir. Çünki gündəlik, məsələn, yükü çox olan insanlar, təbii ki, o oynaq adaptasiya imkanları olmur, oynaq səhətləri hər hərəkətdə uyğunlaşır. Məsələn, biraz əvvəl sualda bir söz işlətdiniz, dağ yerində yaşayan ıqlanda. Mən burada hansı niyansı tutmaq istəyirəm? Məsələn, nahamar yerdə davamlı yeriyən insanlarda diz ağrıları daha çox olur. Niyə? Çünki hər addımda oynaq səthlərinin uyğunlaşma məsələsi gündəlikdə durur və bu nə qədər sürətli olursa, nə qədər nahamar yer olursa, nə qədər hündür yerə çıxılıb düşülürsə, nə qədər böyük yüklə baş verirsə, əlbəttə ki, oynaq da bir o qədər narahat olacaqdır. Bütün o vasitələr burada yardımcı ola bilir ki, bu proses daha yüngül keçsin, daha ağrısız keçsin, daha uzun müddət sürsün. Doktor, indi bilirsiniz ki, bayaq dediyim üçün yeni mövsümdəyik, bu ay eşitdiyim qədər yeni bir səfəriniz olub, işgüzar səfəriniz olubdur. Ümumiyyətlə, dünyada yeni bir nailiyyətlərlə həmişə maraqlanan bir insansınız. Neçə ildir bu, artıq bu Ankara Klinikasının baş həkimi kimi neçə insanlara da şəfa vermişsiniz. Ümumiyyətlə, Ankara Klinikasında bu diz oynağınla bağlı, hər hansı, ümumiyyətlə, oynaq xəstəliklərlə bağlı bildiyim qədər çoxlu müayinə üsulları və müalicə üsulları var. Bu haqqında qısa olaraq, qısa böyük də demək olar müayinə üsulları haqqında. Hansı müayinə üsulları var? Ümumiyyətlə, müayinə üsullarından başlayaq bir ardıcılıqla. Diz oynağının əlbəttə ki, müayinəsində bir sıra üsullar var. Burada biz dizin sümük strukturunu görürük. İndi bəli-bəli sümük strukturdur. Burada sadəcə anatomiya, burada sümükləri bizə göstərir, qığırdaq səthini göstərir. Növbəti slaydımızda biz diz oynağının anatomiyasını artıq görürük. Burada artıq strukturlar bir qədər də dəyişik görünür. Görürsünüz orada vətərlər, bağlar və s. görürük. Ümumiyyətlə, burada bu iki şəkili mən yanaşı göstərməkdə məqsədim nədən ibarətdir? Adətən müayinə köhnə vərdiş elədiyimiz qaydada ancaq rəngkinlə olardı. Rəngkin bizim gördüyümüz sümük strukturlar ancaq göstərə bilir. Ancaq, bəli-bəli, bizdə ancaq diz tək bu sümüklərdən ibarət deyildir. Rəngkinin bir qızıl standart kimi bəzi problemlərdə əhəmiyyəti çoxdur. Məsələn, travmatik proseslərdə, bəli, yeni törəmələr filan bunları diferensiasiya eləmək üçün çox əhəmiyyətlidir. Amma dizdə gedən xroniki prosesləri qiymətləndirmək baxımından ultrasəs müayinəsi bu günləri çox əhəmiyyətlidir. Və ultrasəs müayinəsinin əhəmiyyəti nədən ibarətdir burada? Məhz o yumuşaq toxumanı lazımı şəkildə dəyərləndirmək mümkün olur. Baxın, orada biz yuxarıda görürük, dörd başlı əzələ vətərini, aşağıda patellar vətəri, yanında viskolateral bağı, iliotibial bant kənarda, indi bu şəkildə görürük, məsələdə qığırdaqlar var, sinovial qışa və s. vardır. Məhz ultrasəs müayinəsi bizə imkan verir ki, diz oynağında gedən patoloji prosesi dərindən dəyərləndirir. Çünki biz artıq, məsələn, davamlı surətdə həmişə deyirik ki, sənin qığırdağın yeyilib də pasientdə. Bunu artıq
demək lazım. Qığırdağı bəli bu günləri artıq qığırdağı biz ultrasesle görürük. Hı-hı. Onu ölçüsün verə bilirik. Nə qədər onun səthi nahamardır, hamardır. Bunlara diqqət çəkə bilirik. Məsələn oynaq mayesi biraz əvvəl oynaq mayesi və PRP-dən danışdıq. Oynaq mayesi inyeksiyaları üçün birinci növbədə oynaq daxili situasiyanı dəyərləndirmək lazımdır. Oynaqda ümumiyyətlə maye var mı, yox mu? Buna ehtiyac da mı? İkinci növbədə oynaqda olan maye normal oynağın öz sinovial mayesidir mi, yoxsa patoloji mayedir mi? Təsəvvür edin ki, bunları bilmədən oynaqda bir patoloji proses gedir. Deyək, məsələn, xəstənin yanaşı bir iltihabi problemi də var yanaşı və yaxud osteoartroz nəticəsində ikincili sinovit başlayıb və oynaqda patoloji maye yığılır. Onun içərisində yenidən maye inyeksiya eləmək, hərdən mən belə də deyirəm bunu, bataqlığı suvarmaq kimi bir şeydir. Biz əvvəlcə orada o qurutma işlərini götürməliyik, bəli, aparmalıyıq, o maye oradan evakuasiya olunmalıdır, aspirasiya olunmalıdır və yaxud dərman müalicəsi ilə kənarlaşdırılmalıdır. Bundan sonra oynaq mayesi oraya yerdilə bilər. Doktor, söhbətimiz çox maraqlı gedir, amma qısa reklam fasiləsinə ayrılmalıyıq. Baxaq, qayıdaq. Kimin 2009-cu ildən fəaliyyət göstərən Ankara Klinik insan sağlamlığına əsas tutaraq tibbin ən son nailiyyətlərini tədqiq etməklə keyfiyyətli, etibarlı və daha uyğun qiymətlərlə xidmət göstərmək məqsədi daşıyır. Terapiya, pediatriya, ginekologiya, urologiya, oftalmologiya, otolaringologiya, kardiologiya, nevrologiya, dermatologiya, endokrinologiya, vertebriologiya, stomatologiya, radiologiya, fizioterapiya, cərrahiyyə şöbələri və ağrı mərkəzi klinikanın əsasını təşkil edir. Klinikada mütəmadi olaraq münasib qiymətlərlə müxtəlif orqanların check-up proqramları və müayinəsi aparılır. Buyurun, doktor. Bundan sonra gəlir ultrasəs üsulunun əhəmiyyəti müalicədə ikinci bir tərəfdən nədən ibarətdir? Biz, məsələn, bütün inyeksiyaları məhz ultrasəs kontrolunda eləyirik. Ultrasəs kontrolunda bu inyeksiyaların olması imkan verir ki, əvvəlcə hədəfə vurulsun bu mayələr, tədqiqatlar göstərir ki, ultrasəssiz aparılan bu inyeksiya işlərində vurulan maddələrin 50-60% kənara gedir, əzələ toxumasına gedir. Bu isə təbii ki, həm yan təsir deməkdir, həm müalicənin keyfiyyətinin aşağı düşməsi deməkdir və ikinci də müəyyən risklər vardır ki, bəzən təbii ki, orqanizmdə müxtəlif strukturlara zədələmə ehtimalı olur inyeksiyalar zamanı, çox professional olmayan da bəzi xətalar da törədilə bilər ki, ultrasəs bunları görərək, adətən bəli, deyilən vaxtda real izləmə metodikası ilə, görmə metodikası ilə bunları ağrısız şəkildə, xətasız şəkildə, problemsiz şəkildə və effektiv şəkildə aparmağa imkan verir. Bu baxımdan ultrasəsin əhəmiyyəti böyükdür. İkinci bir tərəfdən artroz xəstəliyinin ümumiyyətlə patogenezində sinovitlərin böyük rolu var. Oynağın daxilində olan sinovial zarın iltihablaşmasının böyük rolu var və artroz xəstəliyinin müalicə mərhələlərinin qiymətləndirilməsi baxımından bu sinovitlərin mərhələsinin də qiymətləndirilməsi çox vacibdir. Bu əsasən sinovitdə olan qanlanma prosesinin dəyərləndirilməsi ilə ölçülür. Məhz burada da ultrasəsin digər rejimi, yəni Doppler müayinəsi, hansı ki biz damarlarda istifadə edirik daha çox, həmin bu Doppler müayinəsi mikrosirkulyasiyanı belə deyək, o sinovial qişə səviyyəsində gedən qanlanmanı dəyərləndirməyə imkan verir ki, bu da apardığımız müalicənin və xəstəliyin səviyyəsinin nə yerdə olmasını dinamik olaraq izləməyə imkan verir. Və nəhayət ultrasəs müayinəsinin başqa üstünlüklərindən ekonomik olaraq daha əlverişli olması məsələsi var MRT ilə müqayisədə. Təbii ki, burada bir haşiyə çıxım, MRT-nin də öz yeri var. Çarpaz bağ zədələnmələrində MRT daha önə çıxır, menisklərin travmatik zədələrində daha önə çıxır, daha önə çıxır. Və bir şey deyim, ultrasəs ekonomik olması ilə yanaşı qocalarda, uşaqlarda, hamilələrdə tətbiqi çox rahat, əks göstəriş yoxdur və oynaq hərəkətli bir strukturdur. Oynağın müxtəlif pozisiyalarda dəyərləndirilməsi baxımından, məsələn, deyək diz oynağında bu bir qədər fərqli əhəmiyyət kəsb eləsə də, çiyində biz ayrı-ayrı vətərləri dəyərləndirmək üçün hər bir vətəri ayrı-ayrı pozisiyada yoxlamalı oluruq. Bunlar vardır və nəhayət
təkrar-təkrar bəzən yoxlamaq lazım gəlir. Görək, müalicədən sonra, 10 gün sonra pasiyentlə nə baş verib, onun dizi nə yerdədir? Və təbii ki, 10 gündən bir MRT-yə girmək də bu məntiqli bir məsələ deyil. Əks göstəriş olaraq demirəm, MRT özü mümkün qədər ziyansız bir müayinə soludur əslində, bəzi əks göstərişlərini kənara qoysaq, amma davamlı olaraq bura girmək əlbəttə həm ekonomik, həm belə, həm də biz axı işləri də ultrasəs altında görürük, MRT bu imkanları vermir. Başa düşdüm. Bundan əlavə, digər göstəricilər vardır, artrozda onlar dəyişə bilir, bunlara interleykinlər deyirik, biz sitokinlər deyirik, daha doğrusu bunların sırasında interleykin 1 beta, interleykin 6, şişlərin nekroz faktoru kimi faktorla dəyişə bilir. Sadəcə bu dəyişikliklər daha çox elmi tədqiqat xarakteri daşıyır və bizə bəzən daha çox təkan verir ki, son sözü deməyə çox az hallarda istifadə olunur. Aspirasiya olunmuş oynaq möhtəviyyatının mayesinin analizləri aparılır, tələb olunan hallarda, müəyyən şübhə olunan hallarda. Bu nəyə imkan verir? Məsələn, biz oynaq mayesində deyək ki, olan kristalların növünə görə ayırt eləyə bilərik ki, burada yanaşı podagra xəstəliyi vardır, burada kristal pirofosfat artropatiyası vardır, bunları deyə bilərik və yaxud oynaq mayesində olan, deyək biz, leykositləri sayaraq, bu leykositlərin hansı miqdarda olmasından asılı olaraq, məsələn, biz orada oynağın aseptik olduğunu dəyərləndirə bilərik, oynaqda hansısa bir iltihabi və yaxud septik infeksiyon prosesinin getdiyini dəyərləndirə bilərik. Bundan əlavə bəzən müxtəlif mənşəli eyni zamanda oynaq problemlərinə az-az da olsa rast gəlinir ki, məsələn, vərəm mənşəli ola bilir, müxtəlif bakterial mənşəli artritlər vardır ki, bunların da diferensiyası baxımından olduqca əhəmiyyətlidir informativ oynaq mayesinin araşdırılması, həm mikroskopiyası, həm əkilməsi, kristallara baxılması. Əlbəttə ki, artrozlarda biz hər zaman buna getmirik, ancaq müəyyən yanaşı şübhələr olduqda bu araşdırmalar olduqca əhəmiyyətlidir. Yəni, bax, bu gözəl danışdınız birbaşa bunun müayinəsi və eyni zamanda ultrasəs müayinəsindən sonra olan müalicə üsulları haqqında biraz toxunduq. Başqa hər hansı bir klinikamızda buna qarşı yönəli bir müalicə üsulları var mı? Hansı ki, daha müasirdir, eşitdiyim qədər radiofrekansla geniş məşğulsuz və bunun böyük bir əhəmiyyəti var. Əhali bundan gözəl istifadə edə bilər. Bu haqqında geniş məlumat verə bilərsiniz. Çox təşəkkürlər. Maraqlı sualdır bu sual. Artroz xəstəliyi ümumiyyətlə, tibb elminin qarşısında çox ciddi problemlərdən biri kimi durubdur. Əlbəttə ki, davamlı olaraq 21-ci əsrdə artıq 20-ci illiyinə qədər sonuna gedirik. Bugün elm nə qədər inkişaf eləsə də, artroz xəstəliyini əhəmiyyətli şəkildə durduran bir üsul tapılmayıbdır. Bu olmadığından təbii ki, bu xəstəliyin ağrıları da insanlara çox ciddi zərər vurur. Gündəlik həyat keyfiyyətini ciddi şəkildə aşağı salır, hərəkət məhdudluğu yaradılır, iş görmə qabiliyyətini aşağı salır və əlbəttə ki, ağrılar dözülməz ağrılardır. Bu ağrıların haqqında qısaca deyim, bu ağrılar daha çox istirahətdən sonra ilkin insanlar ayağa qalxmaq istədikdə, ilkin olaraq dizlərini tutub durduqları şəkildə ortaya çıxır. Bu ağrılar ilkin müddətlərdə, onlar yeridikdən sonra başlayır sanki diz açılmağa, biraz daha çox hərəkət elədikdə isə bu ağrılar daha da artmağa başlayır. Oynaqda tutqunluq olur, bəzən dizlər açılmır, dizi açmaq mümkün olmur. Bəli, bəli, qapanma kimi hadisələr, kilitlənmə olur. Oynaqda şişkinlik olur, getdikcə deformasiya baş verir. Xəstənin dizlərində valgus və ya varus deformasiyası deyirik, x-vəri və ya ovari dəyişiklər olur. Bu dəyişiklər baş verdikcə orada bucaq dəyişir və ağrıların şiddəti daha da artır. Bu ağrıların şiddəti o qədər çox olur ki, artıq heç bir iş görmək mümkün olmur və təxminən, belə deyək, artıq insanlar başqa şikayətləri olmadan belə artıq heç bir iş görmədən əlillik statusuna girirlər. Yəni, belə bir durum yaranır. Və belə bir vəziyyətdə əlbəttə ki, tibb elmi ortaya çoxsaylı müalicə üsulları qoymaqdadır. Və indiyə qədər olan müalicə üsullarından, xüsusən mən deyirəm, hər zaman klassik müalicə üsulları olaraq biz dərman müalicələri, fizioterapevtik müalicələr, balneoterapiya və s. bu sıranı uzatmaq olar. Bu müalicələr də ilkin periodlarda
bir sıra xəstələrə müəyyən köməklik göstərirlər. Bunlardan da biz davamlı surətdə istifadə edirik. Ancaq bunların kömək eləmədiyi vəziyyətlər vardır. Bunların kömək eləmədiyi xəstələr vardır. Onda biraz əvvəl adını çəkdiyimiz üsullardan doymuş plazma, kök hüceyrə üsulu, eyni zamanda hialuron turşusu inyeksiyaları, bəzi hallarda steroid inyeksiyaları və s. bunlar da yardımcı olurlar. Ancaq bütün bunların da kömək eləmədiyi xəstələr var. Bütün bu preparatların, məsələn, bir qisminin vurulması çətin olan xəstələr var. Hı. Məsələn, bir qisim xəstələr vardır ki, onlarda endoprotez əməliyyatı mümkün deyil. Yeri gəlmişəm, mən qeyd etmək istəyərdim ki, diz oynağı müalicəsində, xəstəliklərinin müalicəsində, ağrılarının müalicəsində artıq irəli stadiyalarda endoprotez əməliyyatları çox əhəmiyyətli rol daşıyır. Yəni, bizim ölkədə də yaxşı ortopedlər vardır, bu işi görürlər. Ancaq endoprotez əməliyyatlarını bütün xəstələrə eləmək olmur. Bir qisim insanlarda ürək problemləri vardır ki, buna imkan vermir. Bir qisim insanlarda artıq çəki buna imkan verə bilmir. Bəzi insanlar qəti olaraq əməliyyatdan imtina edirlər və bəzi insanlarda isə bu əməliyyatlar da bütün əməliyyatlar kimi müəyyən faiz, 80-85% effektivdir. Bəzi insanlarda isə bu əməliyyatlardan sonra belə ağrılar ola bilir. Və təbii ki, bu hallarda nə etmək lazımdır? Bu xəstə ağrı ilə gəzə bilməz artıq. Və tibb elmi, xüsusən müasir alqologiya, ağrı ilə məşğul olan bir elm olaraq ortaya radiofrekansla diz oynağı sinirlərinin, bəli, diz oynağı sinirlərinin denervasiya və neyromodulyasiya üsullarını ortaya qoydu. Bu müalicə üsulları hansı şəkildə həyata keçirir? Pasiyentlərə nə verir? Bu haqqında mən qısaca danışmaq istəyirəm. Geniş danışmaq lazımdır. Çünki həqiqətən də bu mövzu aktual mövzudur. Bayaq sadaladığımız müalicə üsulları, mən bildiyim qədər yan təsirləri də var. Uzun müddət qeyri-steroidlərdə müalicə, mədənin divarının zədələnməsi və digər problemlər törətməsi. Bu haqqında geniş informasiya verək. Yəni, biraz pasiyentlərimiz, ümumiyyətlə tamaşaçılarımız məlumatlansın ki, yəni bunun da çarəsi var. Diz oynağı ağrıya-ağrıya gəzməyin də özünün bir artıq müasir tibbi çarəsi olduğu üçün bir əhəmiyyət kəsb eləmir. Deməli, radiofrekans metodikası barədə məlumat vermək istəyərdim ki, radiofrekans ümumiyyətlə nədir? Radiodalğalarla müalicədir. Radiodalğalar haqqında onu demək istəyərdim ki, bunlar tamamilə orqanizm üçün ziyansızdır. Lazımı dozalarda yan təsirləri yoxdur düzgün istifadə olunduqda. Bu radiodalğalarla biz nə edirik? Burada iki üsul var. Radiofrekansla müalicənin iki üsulu var. Bunlardan biri puls metodika deyilir, impulslu metodikadır. İkincisi isə konvensional metodika və ya davamlı metodikadır. Birinci metodikada bizim işimiz ondan ibarətdir ki, sinirlərin ağrı keçirmə qabiliyyətinə dəyişiklik edək bu impulslarla. Çünki bu impulslar, qısaca deyim ki, sinirdə ağrı ötürmə mexanizmi ümumiyyətlə orada olan bəzi maddələrin axını ilə şərtlənir. Və bu axın Melzak və Valın belə bir nəzəriyyəsi vardır, qapı nəzəriyyəsi ki, burada həmişə ağrı baş verəndə ağrını aparan əsasən bu biokimiyəvi maddələr, belə deyək də, maddələrin çoxluğu və ya təsiri ağrını dayandırmağa çalışan maddələrin təsiri ilə qarşılaşır. Əgər burada orqanizm həmişə müdafiə rejimindədir. Çünki biz normada əlimizi toxundursaq, o toxunmanı həmişə ağrı hissi kimi qavrayardıq. Bəli. Amma nədən qavramırıq? Çünki buradan bizim sinir ucularının, reseptorların göndərdiyi o biokimiyəvi maddələr yolu ilə deyək, bunların adını deyə bilərik ki, məsələn, ağrını daşıyan daha çox deyə bilərik ki, ağrını asanlaşdıran mediatorlar, bunlar substansiya, P-glutamat kimi bunlar aparır, ancaq orqanizmdə olan başqa endorfin, enkefalin və s. kimi maddələr də onun qarşılığını verir və tormozlayır bu prosesi, biz hiss eləmirik. Müxtəlif səbəblərdən əlbəttə ki, bu qıcıq həddən artıq çox olarsa, bu mediatorlar güc gəlir və o qapı nəzəriyyəsinə əsasən, kobud desək, biz izah eləsək, qapı açılır və ağrı artıq hissiyatı beynə doğru gedir. Əlbəttə, orqanizm çox mükəmməl qurulmuşdur və bu ağrı getdiyi yolda ona maniyələr törədildiyi kimi beynin özündə də maniyələr yaradılır. Beynə çatdıqda burada talamus, limbik sistem və s. səviyyəsində digər mediatorlar da önə çıxırlar və orada ağrını tormozlamağa çalışırlar və yaxud onun xarakterini dəyişməyə çalışırlar. Buna ümumiyyətlə elmdə neyromodulyasiya deyilir. Və bəzi hallarda orqanizm ya bu qıcığın çox qüvvətli olması səbəbindən bunu bacara bilmir
Və yaxud da orqanizmin özündə gedən bəzi dəyişikliklər var. Elmdə buna neyropatiya deyilir, hansında ki artıq normal qıcıqlar belə dəyişilmiş şəkildə qəbul edilir. Neyropatiya və qıcığın özünün möhkəm olduğu hər iki halda ola bilir, üstə düşə bilir. Bu zaman insanlar dəhşətli ağrılar hiss edir. Və suala qayıdıram mən ki, məhz impulslu radiofrekansın mahiyyəti ondan ibarətdir ki, həmin o ağrını asanlaşdıran, yəni ağrı baş verməsini asanlaşdıran mediatorların ifrazına mane olsun, dəyişiklik yaratsın və ağrıya kömək edən mediatorların ifrazını isə artırsın. Bu məqsədlə 42 voltda, 40 dərəcə altında impulsu rejimdə müəyyən patologiyalarda, müəyyən saniyələr olaraq diz oynağında əsasən biz 120 saniyə bunu 42 voltla 40 dərəcə temperaturda veririk və xəstələrdə əhəmiyyətli şəkildə ağrıda bəli dəyişiklik olur, ağrının dayanması və ya azalması olur. Buna deyirik biz neyromodulyasiya mexanizmi. İkinci bir üsul konvensional üsuldur. Bu birinci kömək etmədiyi halda biz ondan istifadə edirik. Bu nədən ibarətdir? Həmin ağrı dedi axı sinir uclarından ötürülməyə başlayır. Və sinir uclarının ləğv edilməsi prosesidir bu denervasiya məsələsi. Burada davamlı olaraq müəyyən artıq yüksək temperatur 70-80 dərəcəyə qədər temperatur verilir həmin nahiyyə və sinir ucları ləğv edilir. İmpuls getmir bu beynə. Bəli, bəli. Daşıyıcı olan reseptorlar, o uc, sinir ucları ləğv olunur və bunun aparılmasında bəzi suallar doğur ki, bu necə aparılır ki, pasientlərə əlavə ziyan vurmasın, sinir ucun ləğv eləmək yəni, olar mı filan, bəli. Amma burada qeyd etmək istərdim ki, ümumiyyətlə sinirlər iki yerə bölünür bu periferiyada olan sinirlər. Onlardan bir qismi mərkəzə informasiyanı aparandır, bir qismi mərkəzdən gətirəndir. Eyni zamanda bunlar hərəki və sensor hissi ola bilirlər. Bunların bəziləri hərəkətə cavab verir, bəziləri isə hissə. Məhz ağrını aparan sinirlər həmin hissi sinirlərdir və hissi sinirlərinin uclarının ləğv olması heç bir hərəki motor pozulmasına səbəb olmur, heç bir əlavə təsiri yoxdur. Burada ikinci bir sual doğur. Bəs siz necə edə bilərsiniz ki, hərəki sinirləri qoruyasınız? Əlbəttə ki, işin bütün mahiyyəti bundan ibarətdir ki, biz bu dəqiqə istifadə elədiyimiz metodikalar imkan verir ki, xüsusən fluoroskopdan istifadə edirik biz, rentgen altında bir iş görünür, ultrasəsdən istifadə edirik biz, stimulyatorlardan istifadə edirik biz, kontrast maddə inyeksiyalarından istifadə edirik ki, bunlar da həm deyək ki, əgər rentgen bizə konkret olaraq sümüklərə nəzərən orientir verirsə, ultrasəs bizə sinirləri görməyə, sinirlərə gedən yolda damarları və digər strukturları qoruyaraq bu işi etməyə imkan verir. Stimulyatorlar bizə birbaşa imkan verir ki, hərəki sinirdən nə qədər məsafədə olduğumuzu və hissi sinirə nə qədər yaxın olduğumuzu, çünki bilək, burada həm sensor, həm motor stimulyasiya var və nəhayət kontrast maddə də dördüncü bir yoxlama metodu olaraq görünməyən belə damarın içərisində ola bilərik kimi fikirlər də olur. Onların içərisində düşdükmü, yoxsa yox. Bu imkanları verir. Və nəticədə biz olduqca təhlükəsiz şəkildə, ağrısız şəkildə, narkozsuz olaraq oynaqlarda bu denervasiya işini həyata keçirə bilirik. Doktor, söhbətimiz çox maraqlı davam edir. Reklamlardan sonra yenə davam edək. Buyurun, doktor. Təşəkkür edirəm. Burada başqa bir sual doğur. Prosesin effektivliyi nə qədərdir? Əlbəttə, çox aktual suallardandır ki, bu insanların hamısını yəqin maraqlandırır ki, radiofrekans müalicəsi nə qədər effektivdir? Radiofrekans müalicəsi çox individual təsirlidir. Ümumən, tabu olmayan ağrıların müalicəsində dünyada ən aparıcı metodika sayılır. Amma burada da bir limit vardır. Bu limit nədən ibarətdir? Bir sıra insanlarda sinir ucları da digər orqanlar kimi regenerasiya qabiliyyətinə malikdir. Bu sinir ucları müəyyən müddətə regenerasiya bərpa ola bilir. Bəli, bəzi insanlarda innervasiya, ümumiyyətlə diz oynağının innervasiyası çox, sinir təhsilatı çox mürəkkəbdir. Biz burada daha çox təhlükəsiz sinir uclarına toxuna bilirik. Bəzi insanlarda ağrını daşıyan sinirlər motor sinirlərlə qarışıq gedə bilir. Qarışıq gedən hallarda əlbəttə ki, üsulun effektivliyi bir qədər aşağı düşə bilir. Ancaq bütün bunlarla yanaşı bu günləri
müasir tibdə ağrıları kontrola götürmək baxımından, şiddətli ağrıları kontrola götürmək baxımından radiofrekans müalicəsi ən öndə olan müalicə sayılır. Və ağrıları müalicə edərkən, xüsusən bir nüansa da mən diqqət yetirmək istəyərdim ki, bu günləri müasir təbabətdə ümumiyyətlə ağrılara baxış belədir. İnsan nə qədər həyatdadırsa, mümkün qədər çalışmaq lazımdır ki, hətta ömrünü onun bir saat belə qalıbsa, mümkün qədər çalışmaq lazımdır ki, o ağrısız yaşasın. Bəli, çünki ağrı ilə yaşanan həyat keyfiyyətli həyat sayılmır. Və bu günləri də biz əlimizdə olan bütün üsallardan, istəyər farmakoterapiyadan, fizioterapiyadan, bizim PRP, hialuron turşusu kimi inyeksiyalarımızdan və bunların hamısının başında olan ən yeni metodik olaraq dünyada tətbiq olunmağa başlayan radiofrekans müalicəsindən istifadə edərək biz bu ağrıların kəsilməsinə çalışırıq və bizim çox sayılı pasientlərimiz bu prosesdən məmnundurlar və bu prosesi daha da təkmilləşdirərək davam eləmək üçün Ankara klinikasında hər cür cihazlarla təchiz olunmuşuq, hər cür şəraitimiz vardır və xəstələrimizə üzümüzü tut deyirəm ki, mən diz ağrılarından, ümumiyyətlə muskuloskeletal ağrılardan, bel ağrısı istəyir olsun, istəyir boyun ağrısı, çiyin ağrıları, ayaq ağrıları və bir sıra damar ağrılarından əziyyət çəkirsinizsə, Ankara klinikasında yaradılmış ağrı mərkəzində olduqca geniş imkanlarımız var ki, sizə kömək edək. Amma burada bir nüansı da qeyd etmək istəyirəm yenə. Ümumiyyətlə, bütün xəstəliklərin müalicəsində həmişə pasientlərin iştirakı müasir təbabətin əsas suallarından biridir. Bilidir, İnsanlar istənilən üsullarla müalicə oluna bilər, əməliyyat oluna bilər, məsləhətlər ola bilər, amma insanlar bundan sonraki davranışlarında, bundan sonraki hərəkətlərində həkimin verdiyi məsləhətlərə, bu xəstəliklə gələcək davranış tələblərinə düzgün əməlləməlidir. Bunlar olmadıqda əlbəttə gələcəkdə müəyyən sıxıntılar yaşana bilir. Bir məsəl var, təkrar mən deməyə xoşlayıram da, həkimlə pasient bir olanda deyir xəstəliyi yıxır, amma xəstə ilə xəstəlik bir olanda həkimi yıxır. Burada olduqca dünyada o baxımdan, məsələn, bu xəstəliklərdə, oynaq xəstəliklərində də, digər məsələn, sizin sahədə olan xəstəliklərdə deyək, psoriyazda da bu var, asma xəstəliklərində və s. məktəblər yaradılmışdır. Məktəblərin rolu nədən ibarətdir? Bütün bu müasir müalicələrlə yanaşı insanlara mütləq necə davranmaq, necə oturub durmaq, necə yaşamaq haqqında da bilgilər verilir. Bəzən mən bunları deməkdə məqsədim var, bəzən bizim yanımıza pasientləri, məsələn, dostlarımız da yönəldirlər. Çox yaxşı həkim var deyək, oynaqlarda ən kəskin ağrıları belə kəsir. Pasient gələndə ilk olaraq, təbii ki, onlara biraz yükdən uzaq olmağa, çəkini azaltmaq filan məsləhətlər verilir. Məsələn, bəzi insanlar birdən biz hiss eləyirik ki, fikirləşirlər ki, biz gəlmişik ki, həkim çox dərin işlər görəcək, amma o bizə deyir ki, məsələn, çəkini azaldın filan. Çünki biz bunları verməkdə davam edirik. Niyə? Çünki birinci növbədə xəstəliklə doğru yoldaşlıq, doğru dostluq lazım ki, o da sizlə doğru dostluq etsin. Bundan sonra artıq həkim girir dövrəyə və həkim nə edir? Həkim möcüzə yaratmır, həkim falçı deyil. Biz bu günləri nəyi deyə bilərik sizə, nəyi söz verə bilərik? Tibbin verdiyi müasir imkanlardan maksimal səviyyədə istifadə edərək sizə kömək etməyə çalışırıq. Bəli. Və burada sizin də köməyinizə ehtiyacımız var. Çox doğru buyurdu. Həqiqətən tamaşaçılara üz tutub bu şəkildə deməli, tövsiyə xarakterli məsləhətlərinizə görə sizə çox təşəkkür edirik. Bundan başqa istərdim bir sualım da qalıb. Buyurun. Yəni, ümumiyyətlə, diz oynağı çox böyük, bilirsiniz ki, mən bildiyim qədər yük götürən bir oynaqdır. Eyni zamanda orada anatomik olaraq dəyişikliklər insanın həyatına çox pis təsir göstərir. Biraz istərdim ki, bu Minski cırıqlarında, yəni hər hansı bir digər xəstəliklərdə, yəni bilirəm ki, bu radiofrekansın müalicəsindən istifadə etmək imkanlarımız var mı? Minski yırtıqları barədə qısaca mən demək istəyərdim ki, Minski yırtıqları ümumiyyətlə daha çox travmatik mənşəli rast gəlinir. Daha çox bunlara deyirik, belə deyək. Travmatik mənşəli Minski yırtıqlarında ortopedik əməliyyatlar daha aktual. Bir sıra hallarda daha aktualdır və yaxud da vaxtında bəzi inyeksiyaların olması, immobilizasiyanın olması daha aktualdır. Ancaq xroniki xəstəliklərdə, xüsusən artrozlarda, menisklərdə baş verən dəyişikliklər bir qədər fərqlidir mənim fikrimcə. Çünki burada illərlə gedən degenerativ tədrici dağılma prosesindən söhbət edir. Və bu dağılma prosesində sümüklər arasında duran menisk
ümumiyyətlə. Bəzi hallarda sümüklər o qədər yaxınlaşır ki, deyək, arada bir meniskimiz var idi də, bu sümük onu sıxaraq sadəcə əzir, yox eləyir. Bəzi hallarda onu sıxaraq basır, çıxardır oradan. Sümüklər bir-birinə oturmuşdur. Burada hansı meniskdən söhbət gedir, hansı yırtıqdan söhbət? Burada artıq ifadə bəlkə də yerinə düşmək, tamamilə dağılmış bir meniskdən söhbət gedir. Və bunun bərpası təbii ki, mümkünsüzdür. Belə durumda ancaq kömək həmin o dağılma prosesinin, həmin o yerli iltihabi prosesin verdiyi ağrılara kömək eləmək və bir qədər funksionallığı artırmaqdan gedir söhbət. Çünki artıq bu menisk tamamilə əzilmişdir. Buna kömək etmək əməliyyatla mümkün deyil, menisk əməliyyatı ilə. Amma endoprotez əməliyyatları yenə də burada ehtiyatda durubdur. Biraz əvvəl dediyim kimi, amma bu əməliyyatlara da əks göstərişlər var, bu əməliyyatlara da fərqli situasiyalar tələb edir. Belə olan hallarda insanlara kömək üçün ən yaxşı metodlardan biri radiofrekansdır və radiofrekansın ən böyük üstünlüyündən biri də onun ziyansız olması və təkrar-təkrar həyata keçirilmə ehtiyacı olduqda xəstəyə heç bir zərər vurmamasıdır. Biraz əvvəl siz qeyd etdiyiniz kimi, burada nə steroidlər kimi mədə bağırsağa olan ziyan var, burada nə digər dərmanlar kimi qaraciyara verilən yük var və yaxud burada hansısa hərəkət məhdudluğuna səbəb olacaq bir immobilizasiya məsələləri var. Bütün bu üstünlüklər onu göstərir ki, radiofrekans diz oynağı müalicəsində, ağrıların müalicəsində getdikcə daha önəmli yerlərdən tutacaq. Çox sağ olun Zülfiqar doktor. Təşəkkür edirik. Təşəkkür edirik sizə dəyərli məsləhətləriniz üçün. Həqiqətən də bugün tamaşaçılarımız üçün, elə bizim üçün də böyük məsləhətlər verdiniz. Yenə də sizin gəlişinizi yenə də gözləyəcək aydın məsələdir ki, hörmətli tamaşaçılar, onu da xatırladaq ki, bugünkü Sağlıq Olsun verilişinin növbəti buraxılışının qonağı Ankara Klinikasının baş həkimi, invaziv ağrı mütəxəssisi Zülfiqar doktor Yusifov idi. Çox sağ olun, təşəkkür edirəm. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusifovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Hörmətli tamaşaçılar, Sağlıq Olsun verilişinin növbəti buraxılışı da beləcə sona çatdı. Bugünkü mövzumuz diz oynağının ağrıları, diz oynağının müayinəsi, müalicəsi haqqında idi. Mən bir həkim kimi arzu edirəm ki, nəinki diz oynağınız, ümumiyyətlə, heç bir oynaqlarınızda, heç bir yerinizdə ağrı olmasın. Sağ olun, sağlıqla qalın.